Bu, Nardaranda yerləşən Abşeron'un ən qədim hamamlarından biridir. Han hamamı adlanan bu hamam 1388-ci ildə Qustavs İbn Musa tərəfindən inşa edilmişdi. Sifarişçisi isə Həcə Zeynələddin oğludur. Hamam yerin altında yerləşir. Yuxarıda günbəzin qalıqlarını görmək mümkündür və hamam arxaya davam edir. Hamam xan bağı ərazisində yerləşir. Burada yaxınlıqda Şirvanşahlar köşkü var. Bura xanların yay iqamətgahı olub və görünür ki, hamam da bu kompleksin bir hissəsi olub. Hal-hazırda hamam şəxsi həyətə salınıbdır və gördüyünüz kimi dağılıb gedir.